Ötən gün robot təmizləyicilər gün ərzində həddindən artıq çox işlədiklərini əsas gətirərək robotların hüquqlarının müdafiəsi təşkilatına şikayət meyli ünvanlamışdılar. Müsahibə zamanı özünüzü 5 il sonra harada görürsünüz, sualını verən HR robotunu müsahibəyə gələn namizəd qəsdən söndürüb. Hadisə ilə bağlı həmin şəxsə Cinayət Məcəlləsinin 234-cü qəsdən robot söndürmə maddəsi üzrə cinayət işi başlanıb. Nizami küçəsində iki robot arasında insident baş verib və onlar bir-birlərinə müxtəlif dərəcəli xəsarətlər yetiriblər. Araşdırma zamanı məlum olub ki, hadisənin əsas səbəbi robotların "mən daha ağıllıyam" iddiası üzərində yaranan fikir ayrılığı olub. Bugün səhər saatlarında Bakı-Şuşa hiperloop xəttində gecikmə baş verib. Adətən 19 dəqiqəyə məsafəni qət edən hiperloop yaranan texniki nasazlıq səbəbilə səfərini 25 dəqiqəyə tamamlayıb. Növbəti il Metaverse Arena'da keçiriləcək Novruz şənliyinə Avropadan olan məşhur avatarlardan biri qatılacaq. Onun tədbirdə keçəl rolunda çıxış edəcəyi bildirilib. Qəbələdə təşkil olunan 10-cu AI musiqi festivalına rekord sayda qonaq qatılıb. Festivalın təşkilatçıları bunun son illərdə süni intellekt musiqisinə artan marağın göstəricisi olduğunu bildiriblər.